28 may 2026 tarixi Azərbaycan vaxtı ilə saat 13:32 radələrində olan son peyk və radar məlumatlarının təhlillərinə əsasən artıq axşam saatlarına doğru Azərbaycan ərazisində havada buludluluğun artması gözlənilir. Çünki artıq Rusiyanın qərbindən və Qara Dəniz ərazisində formalaşan sistemlər tədricən Qafqazın cənubu Azərbaycan ərazisinə doğru yaxınlaşır. Mayın artıq 28-dən 29-dan keçən gecə saatlarında Azərbaycanın Gəncə, Qazax, Kiçik Qafqaz, Naxçıvan, Böyük Qafqaz, Mərkəzi Aran və Cəlilabad Astara ərazilərində yerləşən rayonlarda havada buludluluğun artması və hava şəraitində dəyişikliyin ilkin siqnalları gözlənilir.